Salam izləyicilər. Kanalın növbəti videosuna baxırsınız. Bu video siqaretin endi tərk etməyinizə bağlı olacaq. Əlbəttə ki, siqareti 100% tərk edəyəcəyiniz garantisini nə vermirəm. Siqareti çəkən 3 tip insan var. Bunu yüngül, orta, ağır mərhələ kimi də adlandıra bilərik. Gəlin bu 3 tipi araşdıraraq siqaret tərk etmə yollarını təyin edək. 1-ci tip hələ siqaret çəkməyə təzə başlayıb. Siqaret çəkməyə təzə başlamış insanlar ilk günlərdə və ilk aylarda ədədlə alıb çəkirlər. Yəni bir qutu siqareti 15 günə, bəlkə də 20 günə çəkirlər. Bu tip insanlar adətən 14-18 yaş arası insanlardır. Hələ siqaretin ziyanını dərk eləmirlər. O tip insanlara məsləhətim budur ki, ilk öncə 4-5 il siqaret çəkən adamla söhbətə asın və soruşsun ki, gündəlik olaraq siqaretin onun səhhətində hansı problemləri yaratdığıdır böy ehtimalla həmin adamlar cavabları verəcəklər. Az az şükürürəm, mütəmadi olaraq tüpürürəm, gündəlik boğaza bələğəm yığılır. Səhər yuxudan duranda cümraqlığımı hiss eləmirəm. Bu saydıqların siqaretin yaratdığı yüngül amma çox narahat edən təsərrüfatlardır. Bu tip insanlara bir məsləhətim də odur ki, YouTube kanalımda siqaret tənqididildikdən sonra insan orqanizmində nələr baş verdiyi haqqında videolar var. Onu izləsinlər linkini açıqlamalar və şərhlər bölümündə qeyd edəcəm. Hal-hazırda bu videonu izləyən şəxs, sən bu tip insansansa, sənə verdiyim 2 məsləhəti də yerinə yetir. Videonun sonuna yaxın 3 tip siqaret çəkən adamlar üçün də ümumi bir məlumat verəcəm. Onun üçün də videonu sona qədər izlə. Keçək ikinci tipə. Bu tip insanlar bir qutu siqareti 200 günə çəkirlər. Yəni artıq 2-3 illi siqaret çəkən insanlardır bunlar. Burda sadəcə maraqlı məqam odur ki, bu insanlar siqareti ancaq bədən tələb etdiyi də çəkirlər. Bayaq qeyd etdiyim ingil problemlər də bura aiddir. 3-cü tip siqaret çəkən insanlar isə günə 3 qutu və daha artıq sayı ilə çəkən insanlardır. Bir insanı bu qədər siqaret çəkməyə vadar edən nədir sizcə? İndi deyə bilərsiniz ki, problemlər, dərd, sıxıntı. Bəli, ola bilər, amma bu sadəcə bir və ya bir neçə səbəblərdəndir. İnsanı gün ərzində 3-4 qutu siqaret çəkməyə vadar edən şey vərdişdir. Bəs bu vərdişlər necə yaranıb? İndi sizin üçün bunlara sadalayacağam və bundan sonra sizə siqareti tərk etmək üçün 3 üç önəmli məsləhət verəcəm. Gəlin öncə bu vərdişlər necə yarandığına baxaq. Bu vərdişləri biz necə yaratdıq? Məsələn yanında kimsə dostlarından siqaret yandırarsa sən də psixoloji olaraq onun elə digər hərəkət edirsən və sən də bir siqaret yandırırsan. Halbuki 2-3 dəqiqə bundan qabaq elə çəkmişdin də. Spirtli içki içən zaman siqaret yandırırsan və özünü inandırırsan ki, bu məni daha da mehxəl eləyəcək. 1 saat ərzində bəlkə də 10-15 ədəd siqaret çəkirsən. Hər çəkdiyicə də tələbin heç azalmır. Çünki bədənin spirtli içkinin təsirindən artıq keyib Adətən bəzi insanlar tualetə gedən zaman siqaret yandırır. İşinin uzun sürəcəyini anlayaraq hətta 2 dəfə, 3 dəfə çəkirlər. Bu cür insanlar hətta deyirlər ki, tualetə girdimcə mütləq siqaret çəkməliyəm. Bu məndə adətdir. Sonra evdə siqaret çəkməyin insan çöldüyü bütün gün ərzində çoxlu siqaret çəkir. Ki, mən onsuz evə gəldimdə seçə bilmirəm. Evdə siqaret çəkmərim ümiyyətlə. Və yaxud Boşluq tabancımı siqaret çəkən insanlar da var. Məsələn, bir iş görən zaman xırda boşluq tapdığıza siqaret çəkirlər. Amma baş qarışı olduğu vaxt heç yaddan elə düşmür. Sonra yemək yeyəndən dərhal sonra siqaret çəkən insanlar da var. Bunun kimi nə qədər vərdi saya bilərəm sizə. Ümumiləşdirsək, insanın gündə 3-4 qutu siqaret çəkdirən şey boş bəcərtiligdir. İndi isə gəlin siqareti tərk etmək üçün üç əsas məsləhətimizi sizə verim. Birinci qızıl məsləhət. Siqareti tərjitməkdən ötrə, birinci vərdişinizi tərk edin. Hər tualetə gedəndə, spirtli içki siçildən sonra, yemək yedikdən sonra siqaret çəkməyin. Özünüzü bir 5-10 dəqiqə saxlayın və başınızı qatacaq bir şeylər axtarın. Biraz başınız qarışandan sonra siqaret hələki yadınıza düşməyəcək. Ancaq bədən siqaret tələb eləyən zaman çəkin. Hardasa bir həftə, 10 gün bunu eləməyə çalışın. Siqareti birdən atmayın. Bu orqanizminizdə gələcək üçün ciddi fəsaddar yarada bilər. İkinci qızıl məsləhət. Artıq 10 gündən çoxdur ki, siqaret çəkmə vərdişlərincə tərkitdiyinizi fərz edirəm. Yalnız bədən tələb etdiyi zaman çəkirdiniz. Artıq siqaret tələbinizə mübarizə etməyin vaxtı gəlib çatmışdır. Tələvənizə qalib gəlməyə çalışın. Bunun üçün nə edəməyə olar? 7-8 saat və ya daha az, daha çox siqaret çəkməmisinizsə. Ürəyiniz həddən artıq siqaret istəyir. Bilirəm ki, ciyəriniz yanır. Bu zaman ağzınıza nanəli saqqız atın və dərindən 1 neçrəpə nəfəs alın. Siz inandırım ki, siqaret çəkmək kimi olacaqsınız. Çünki nanəli saqqız insanın içə sərínlik verir və ağ ciyərinizi rahatladır. Nəfəsinizin açıldığını hiss eləyəcəksiz. Bu da sizə ləzzət eləyəcək. Mütəmadi olaraq idman eləyin. Məsəl üçün, hər siqaret tələbi gəldikdə nəfəsiniz kəslənə qədər məşq eləyin. Nəbilim, 10 dənəyin vurun, 20 dənə press vurun. Sonra hiss eləyəcəksiniz ki, əvvəllər nisbətən daha yaxşı nəfəs alırsınız. Bu da sizə psixoloji olaraq motivasiya verəcək. Bu təlimlərimi müəyyən müddət təkrarlayın. Müəyyən vaxt sonra siz inandırım ki, siqaret artıq gündəlik həyatınıza yadınıza belə düşməyəcək. Sizə sadə gəlsə də, nanəli saqqız və nəfəs xəstənəyə qədər idman etmək bu mərhələdə çox əhəmiyyətlidir. Üçüncü və ən əsas məsləhət. Siqareti bizə çox çəkdirən ən əsas səbəb psixologiyamızdır. Psixoloji olaraq siqareti beyninizdə neqativləşdirin. Məsələn, düşünün ki, cibinizdə cəmi 5 man pulunuz qalıb. Biləcəridən Əhmədliyə gedəcəksiniz və çox acsınız. Siqareti sizi burada artıq aclıq, yol pulu arasında seçim etməyə məcbur qoyacaq. Əgər siz siqaret alıb yemək yeməsəz, ac qalacaqsınız. Bir müddət sonra başınız ağrıyacaq. Avtobusa və ya taxiyə minəndə zaman üstünüzdən kül qabı gələcək. İnsanlar sizdən uzaqlaşacaqlar. Və ya həm yemək, həm də siqaret alsaz yol pulunuz qalmayacaq və istədiyiniz yerə gedə bilməyəcəksiz. Əgər siqaret almazsaz, həm qarnınız doyacaq, həm də istədiyiniz yerə gedə biləcəksiz. Əgər yenə bədəniniz siqaret tələb edərsə, başqasına mütəəssiz qalacaqsınız bu da sizi narahat eləyəcək. Görürsüz, bir dənə siqaret sizi mənəvi cəhətdən nə vəziyyətə qoydu. Halbuki siz siqaretə ən azı 2 manat verməkdən əsə 50 qəpiy verib bir nanəli saqqız alıb siqaret tələbinizi qarşılaya bilərdiniz. Ümumiləşdirsək, siqaretə siz həm mənəvi, həm maddi, həm də səhətinizə problem yaradacaq qədər möhtətsiniz. Bu dediklərimi sırasıyla tərəsmədən yerinə yetirsəsə siz də siqareti bir gün tərk edə biləcəksiniz. Unutmayın. Birinci vərdişinizə, sonra tələbinizə qalib gəlin. Ondan sonra söz gələcək və bir də görəcəksiniz ki, 4-5 ayda siqaret çəkməyəcəksiniz. Heç yadınıza belə düşmür. Videonun sonuna gəldik. Əgər videonun sizə faydalı olacağını düşünürsüzsə, videonu bəyənməyi və kanalıma abunə olub mənə dəstək olmağı unutmayın. Sağ olun, salamat qalın.